Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərinin mərkəz hissəsində yerləşən 3 nömrəli məktəbə yaxın, bütün yaşayış obyektlərinə yaxın 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir mənzilimiz. Gördüyünüz kimi hal-hazırda mənzilimizin çəkilişinə qonaqlarla başlamışıq dəyərli izləyicilərimiz. İri supermarketlərindən Bazar Store, Rahat Market, Al Market, O Market şəbəkələri fəaliyyət göstərir. 3 nömrəli məktəb 24-26 sayılı dövlət uşaq baslarına, 3 ədəd özəl uşaq baslarda fəaliyyət göstərir. Düz 199 nömrəli marşrut dənizalın bu ərzə keçir. Gördüyünüz kimi həyətinə, küçəyə baxır, pəncərəsi dəyərli izləyicilərimiz. Şəxsi yaşayış üçün təmin edilmiş mənzildir. Sahəsi 98 kvadratdır. Tutarlı bir mənzildir dəyərli izləyicilərimiz. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Liftli binadır, qazı su işığı daimidir. Yaşayışlı binadır. Gördüyünüz kimi, bura mənzilimizin digər bir otağıdır dəyərli izləyicilərimiz. Təmirində zövqlü divar kağızlarından istifadə olunmuşdur dəyərli izləyicilərimiz. Bu oradan gördüyünüz kimi kombi sistemidir. Bakı-Sumqayıt yolunudur. Gördüyünüz kimi 199 nömrəli marşrut bu ərazidən keçir. Gördüyünüz kimi belə bir dəhlizi var dəyərli izləyicilərimiz. Belə bir dəhlizi var. Girişdə mətbəx quraşdırılıbdır. Mətbəx mebel yenilir. Metlaqdır. Bura isə mənzilimizin digər bir otaqdır dəyərli izləyicilərimiz. Gördüyünüz kimi belə bir otaqdır. Çox gözəl zövqlə təmin olunmuş mənzildir. Buradan da pəncərəsi düşür. Yəni, hər bir otaqların pəncərəsi var, dəyərli izləyicilərimiz. Xırdalan şəhərinin mərkəz hissəsidir, bir daha deyim. Bütün yaşayış obyektlərinin əhatəsindədir. Bura mənzilimizin ayaq yolusudur. Havalandırma sistemidir var, gördüyünüz kimi. Bura isə mənzilimizin hamam otağıdır, dəyərli izləyicilərimiz. Çox geniş, böyük hamam otağısı var. Burada belə bir hamam otağı, duş kabinesi kimi var, dəyərli izləyicilərimiz. Mənzildə kombisi qalacaq, mətbəx mebeli qalacaq, dəyərli izləyicilərimiz. Kanalımıza abunə olub, bəyən şəxsin like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər bir təşəkkür edirəm, dəyərli izləyicilərimiz. Qiyməti isə 86.000 manatdan başlayır, sənədləşmə daxil. Real alıcı olarsa, mənzilə baxışdan sonra cüzi endirim olacaq. Kanal bu günlük bu qədər, sağ olun.